Salam, hörmətli tamaşaçılar. Universitet Televiziyasının xəbərlər proqramı efirdədir. Naxçıvan Dövlət Universitetində ümummilli lider Heydər Əliyevin Azərbaycanda siyasi hakimiyyətə gəlməsinin 48-ci il dönümü qeyd olunub. Bu münasibətlə universitetdə fəaliyyət göstərən Heydər Əliyev lektoriyasının 215-ci məşğələsi keçirilib. Tədbiri giriş sözü ilə açan universitetin rektoru Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov Azərbaycanın çox əsrlik dövlətçiliyi tarixində Heydər Əliyev epoxasının müstəsna yeri və rolu olduğunu deyib. Vurğulanıb ki, xalq və dövlət naminə gərgin, qətiyyətli, fədakar və yorulmaz fəaliyyət dövlətçilik tariximizdə yeganə şəxsiyyəti, xalqımızın böyük oğlu Heydər Əliyev Azərbaycan xalqının ümummilli lideri səviyyəsinə yüksəldi. Dahi şəxsiyyət Azərbaycanda siyasi hakimiyyətə gəlməklə milli inkişaf platformasını gerçəkləşdirməyə müvəffəq olub ki, bu da öz növbəsində Azərbaycanı dövlət müstəqilliyinə hazırlamaq idi. Rektorun sözlərinə görə yaşadığımız bu firavan günlərin neçəncə aydın səhərlərin əbədi və dönməz müstəqilliyin təməli məhz o illərdə qoyulub. Bu mənada Ulu Öndərin Azərbaycanda birinci dəfə siyasi hakimiyyətə gəldiyi 1969-cu il 14 iyul tarixi Azərbaycanın ən yeni tarixinin dönüş mərhələsinin başlanğıcıdır. Daimi inkişafa və tərəqqiyə qovuşan yolun başlanğıcı adlı çıxışında Ümumi Tarix Kafedrasının dosenti, tarix üzrə fəlsəfə doktoru İsmail Zeynalov qeyd edib ki, 14 iyul tarixi Azərbaycanın həyatında ona görə dönüş günüdür ki, o gündən Azərbaycanda Heydər Əliyev yolu başlayıb. Azərbaycan Heydər Əliyev yolu ilə tanınıb, inkişaf edib, azad və müstəqil olub. Ümummilli lider Heydər Əliyevin siyasi hakimiyyətə gəlməsi ilə Azərbaycan sanki yenidən doğulub. Bu mənada Ulu Öndər Heydər Əliyevin respublikamıza birinci dəfə rəhbərlik etdiyi dövr 1969-82-ci illər Azərbaycan intibah dövrü kimi tarixə düşüb. Bildirilib ki, dahi rəhbər Heydər Əliyev iki bir-birinə zidd olan quruluşda sosializm və kapitalizmdə Azərbaycanı məharətlə idarə etməyi bacarıb. Müqayisə aparsaq görərik ki, Ulu Öndər Heydər Əliyevin siyasi hakimiyyətə gəlməsi ilə iqtisadiyyatın artım tempinə görə o vaxt SSR respublikaları arasında qabaqcıl mövqeyə çıxan Azərbaycan məhz bu gün dünyada ən sürətli inkişaf edən iqtisadiyyata malik ölkə kimi tanınır. Ən önəmlisi də odur ki, bu inkişaf, bu yüksəliş istər o dövrdə, istərsə də sonrakı illərdə və indi də həyatımızın bütün sahələrində özünü göstərməkdədir. Universitetin elmi işlər üzrə prorektoru, fizika üzrə fəlsəfə doktoru dosent Mübariz Nuriyev isə qeyd edib ki, Azərbaycan deyəndə göz önündə əzəmətli, əl çatmaz bir zirvə, Heydər Əliyev zirvəsi ucalır. Bu zirvə dünyanın hər yerindən görünür. Dahi şəxsiyyət Heydər Əliyev Azərbaycanın ucalığıdır, əzəmətidir, vüqarıdır. Tədbirə yekun vuran rektor bir daha vurğulayıb ki, illər ötdükcə Ulu Öndər Heydər Əliyevin böyüklüyü daha dərindən dərk edilir. Ümummilli liderimizin zəngin irsinə dərin ehtiram, siyasi xəttinə dönmə sədaqət daha uğurlu nəticələrə, işıqlı gələcəyə yol açır. Səadət Əliyeva, Nərmin Cəbbarova, Talih Haqverdiyev, UTV Xəbər. Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin Naxçıvan Dövlət Universitetinin 50 illik yubileyinin keçirilməsi haqqında 14 yanvar 2017-ci il tarixi sərəncamının irəli gələn tədbirlər planına uyğun olaraq, Naxçıvan Muxtar Respublikası Ali Məclis Sədrinin yanında Gənclər Fondu və Naxçıvan Dövlət Universitetinin birgə təşkilatçılığı ilə keçirilən yazı müsabiqəsinə yekun vurulub. Bu münasibətlə keçirilən tədbirdə çıxış edən universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov yüksək ixtisaslı kadrların yetişməsində, elmi və ali təhsil mühitinin formalaşmasında Naxçıvan Dövlət Universitetinin artan nüfuzundan və son illərdə qazanılan uğurlardan danışıb. Qeyd olunub ki, Erasmus Plus Tempus layihələri çərçivəsində beynəlxalq əməkdaşlıq ilbəil genişlənir. Rektor hərtərəfli dövlət qayğısı ilə əhatə olunan universitet gənclərini göstərilən yüksək qayğıdan layiqincə bəhrələnməyə, ölkəmizin parlaq gələcəyi və hərtərəfli inkişafı naminə səylə çalışmağa səsləyib. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədri yanında Gənclər Fondunun icraçı direktoru Məmməd Babayev həyatımızın müxtəlif sahələrində gənclərin rolundan danışıb. Vurğulanıb ki, Naxçıvan Dövlət Universiteti məzunları Muxtar Respublikanın ictimai-siyasi həyatında aktiv rol oynayır. Bugünkü gənclik mədəniyyət, incəsənət, iqtisadiyyat və digər sahələrdə nailiyyətlər qazanır, dövlətçiliyin möhkəmləndirilməsində yaxından iştirak edir. Müsabiqə komissiyasının sədri, jurnalistika və dünya ədəbiyyatı kafedrasının müdiri Şəhla Şirəliyeva tələbələrin təqdim etdiyi yazıları dəyərləndirib. Dünya ədəbiyyatı ixtisası üzrə 2-ci kurs magistrant Səbinə Əliyeva, Naxçıvan Dövlət Universiteti Mənim Həyatımda adlı yazı müsabiqəsinin qalibi elan olunub. Menecment ixtisası üzrə 4-cü kurs tələbəsi Əjdər Hadizadə 2-ci, jurnalistika ixtisası üzrə 4-cü kurs tələbəsi Telli Mustafayeva isə 3-cü yeri tutub. Pedagogika nəzəriyyəsi və tarixi ixtisası üzrə 1-ci kurs magistrant Günel Nəsirli, jurnalistika ixtisasının 4-cü kurs tələbəsi Aygün Kürdova həvəsləndirici yerlərə layiq görülüblər. Müsabiqədə fərqlənən tələbələr universitetin rektoru tərəfindən sertifikat və pul mükafatı, Ali Məclisi sədri yanında Gənclər Fondunun icraçı direktoru Məmməd Babayev tərəfindən diplomla təltif olunublar. Mükafatçılardan Əjdər Hacızadə göstərilən diqqət və qayğıya görə tələbələr adından öz minnətdarlığını bildirib. Səadət Əliyeva, Nərmin Cəbbarova, Talih Haqverdiyev, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.
Müzik